Baş Prokurorluğun inzibati binasında elektron cinayet işi və elektron cinayet xəritəsi proqramlarının təqdimat mərasimi keçirilib. Tədbirdə istintaq aparan hüquq mühafizə orqanları və informasiya texnologiyaları sahəsində fəaliyyət göstərən qurumların nümayəndələri iştirak edib. Prokurorluğun kriminalistika və informasiya texnologiyaları idarəsinin rəisi Murad Dadaşov müasir informasiya texnologiyalarının tətbiqi barədə iştirakçılara məlumat verib. Kriminalistika və informasiya texnologiyaları idarəsi tərəfindən prokurorluq orqanlarında müasir informasiya texnologiyalarının tətbiqi sahəsində bir sıra işlər görülmüşdür. Böyük layihələr və xırda proqramlar yazılıb. 2010-cu ildən fəaliyyətini başlayaraq idarə tərəfindən böyük layihələrdən elektron sənəd dövriyyəsi, elektron cinayət işi, elektron dövlət ittihamı proqramları, mobil vətəndaş müraciəti, mobil tətbiq etmə və digər bir sıra proqramlar yazılmışdır. Həmin proqramlar uğurla prokurorluq orqanlarında istifadə edilir. Hər bir tabi şəhər rayon prokurorluğu baş prokurorluğun daxili vahid şəbəkəsinə qoşularaq həmin proqramlardan yararlana bilir. Bugünkü tədbirdə biz sizə elektron cinayət işi proqramının tam yeni versiyasını və tamamilə yeni elektron cinayət xəritəsi proqramını təqdim edəcəyik. Qeyd olunub ki, proqram daxili şəbəkədir, qlobal çıxışı yoxdur. Bildirilib ki, proqram vasitəsilə prokurorlar yalnız öz icraatında olan işlərə daxil ola bilər. Ümumi sistemdə bütün işlərə isə idarə, rayon prokurorları, baş prokuror və onun müavinləri daxil ola bilər. Murad Dadaşov əlavə olaraq bildirib ki, 2015-ci ildən bugünə qədər ölkədə 10 mindən çox cinayət işi qeydiyyat alınıb. Onun sözlərinə görə həmin müddətdə qeydiyyata alınan araşdırma tipli materialların sayı isə 65 mindən çox olub. Bu ilin yanvar ayının 1-dən indiyədək idarəyə 403 hadisə barədə məlumat daxil olub.